Avropa Komissiyası Çini Rusiyaya hərbi yardım göstərməməyə çağırır. Xarici medianın məlumatına görə bunu Avropa Komissiyasının prezidenti Ursula von der Leyen, Fransa prezidenti Emmanuel Macron və Çin lideri Xi Jinping'lə birlikdə keçirdiyi mətbuat konfransında deyib. Qeyd eləyib ki, Çinin Rusiyaya hərbi yardımı Avropa İttifaqı ilə münasibətlərin pisləşməsinə səbəb ola bilər. Onun sözlərinə görə Rusiyanın Ukraynaya qarşı təcavüzkar müharibəsi ilə bağlı Çinin mövqeyi Avropa İttifaqı üçün çox vacibdir. Qeyd eləyək ki, Pekində Avropa Komissiyasının prezidenti Ursula von der Leyen, Fransa prezidenti Emmanuel Macron və Çin sədri Xi Jinping arasında üçtərəfli görüş keçirilib.